Gözlədiyimiz an gəldi çatdı. Arxanamız artıq Kəlbəcərdədir. 2021-ci ildə. Zilfiqarlı kəndinə yaxın bir yerdə, isti su ərazisində arıları yerləşdirmişik Cökə meşəsinə. Azərbaycanın ən gözəl balını əldə etməkdən ötürü. Kəlbəcərə köç davam edir. İri və xırda buynuzlu heyvanlardan sonra bu dəfə arıçılıqla məşğul olan vətəndaşlar arı pətəklərini Kəlbəcərin isti su ərazisinə yaxın meşəli kənarında yerləşdiriblər. Ətraflı video görüntüləri izləyək. Gözlədiyimiz an gəldi çatdı. Arxanamız artıq Kəlbəcərdədir. 2021-ci ildə. Zilfiqarlı kəndinə yaxın bir yerdə, isti su ərazisində arıları yerləşdirmişik Cökə meşəsinə. Azərbaycanın ən gözəl balını əldə etməkdən ötürü arılarımızın bir qismi gəlib, bir qismi də sabah gələcək.